Uşaqlarda yırtıq öz-özünə keçə bilərmi? Bu sual çox gəlir, çox vurğulanır. Bəli, göbək yırtıqları uşaqlarda öz-özünə keçə bilir. Göbək yırtığı göbək ciyəsinin bağlanmaması nəticəsində bağlandıqdan sonra kəsilir. Onun üçün də elementlər geri çəkildikdən sonra əzələlərin bağlanmaması nəticəsində yaranır ki, göbək yırtığı 2 yaşına qədər gözlənilir. 2 yaşa qədər %90% hallarda öz-özünə bağlanıb gedir. Bağlanmayan göbək yırtıqları 2 yaşdan sonra əməliyyat olunur. Qasıq yırtıqları bəs bağlana bilərmi? Qasıq yırtıqları bəzi ədəbiyyatlarda çox nadir hallarda 5 ayına qədər kiçik yırtıqlar, yəni tez-tez şişməyən bir yırtıqlar varsa, 5 ayına qədər gözləmə tədqiqatı var ki, bunların bağlanıb gedə bilir. Məsələn, mənim öz şəxsi təcrübəmdə gələn 10 yırtığın ən azından 3-ü, 4-ü 5 aydan sonra gəlir ki, yoxdur. Əgər tez-tez şişirsə, çox şişir və çıxırsa, uşaqda ağrılar və boğulma dediyimiz hansı ki, yırtığın boğulması verirsə, artıq 1 günlük də olsa, 3 günlük də olsa, 5 aylıq da olsa cərrahi müdaxilə mütləq göstərişdir. İstər oğlan, istər qız uşaqlarında laparoskopik şəkildə PIRS dediyimiz metodla cərrahi müdaxilə olunur. Əməliyyat müddəti 5-6 dəqiqə müddətində bitir. Heç bir kəsik açmadan və təkrarlanma şansı da yəni sıfıra bərabərdir bu əməliyyatın. Təşəkkür edirik.